Sentyabrın 20-sində Təbriz yenə bayram əhval-ruhiyyəsinə bürünmüşdü. Təbrizin Traktor FC Azərbaycan klubu ölkə çempionatının 4-cü turunda Səhənd stadionunda Sircan şəhərinin Qolqohər komandasını qəbul edirdi. Minlərlə Traktor tərəfdarı isə şəhərin ayrı-ayrı nöqtələrindən, eləcə də müxtəlif məntəqələrdən Qurd dərəsinə axışırdı. Oyun öncəsi Traktor 3 oyundan 5 xalla 5-ci sırada qərar tuturdu. Baş məşqçi Mustafa Dənizli isə oyuna məhz qələbə üçün çıxacaqlarını bildirmişdi. Nəhayət Azərbaycan və Traktor sədaları altında oyuna start verildi. Traktorun nisbi üstünlüyü şəraitində keçən ilk yarıda qapılara gol vurulmadı. İkinci hissədə ilk yarıda uğursuz oyun sərgiləyən Əşkən Dejaqaf və Sugitanın yerinə Traktorun tərkibində iki hücumçu Forçuna və Mimbela oyuna çıxdılar. Arzı hücumlar nəhayət 59-cu dəqiqədə öz bəhrəsini verdi. Ehsan Halşərfinin sağ cənahdan qapıya yönətdiyi zərbəni qapçı qaytarsa da müdafiəsə toxunaraq qapıya daxil oldu. Traktor hücumlarına ara verməsə də rəqibin də əks hücumları təhlükəli idi. 75-ci dəqiqədə Forçuneni cərimə meydançasında yıxdılar və rəqibin qapısına penalti təyin edildi. Təəssüf ki, Sasan Ənsari penaltini düzgün yerinə yetirə bilmədi. Sonuc isə oyunun axışına dək dəyişmədi. Traktor bu qələbədən sonra turnir cədvəlinin ikinci pilləsinə yüksəldi. Qələbə münasibəti ilə biz də bütün Traktor tərəfdarlarını təbrik edirik. Türküm diyene. Gol! Benim ben.